Bizim əsas marağımız da İlham Əliyevin səhhəti deyil ki. Biz heç kimin səhhəti ilə bağlı məsələni bir siyasi proses kimi qiymətləndirmirik. Mən şəxsən heç zaman siyasi planların, siyasi rəqiblərin səhhətinin, xəstələnməsinin, sağlam olmasının üzərində qurulmasını özümə rəva görmərəm. Bu Allahın işidir. Allah bilir ki, kimə necə bir sağlıq, necə bir ömür qismət eləyəcək. Bizim apardığımız mübarizə, qaldırdığımız suallar onun səhhəti ilə bağlı deyil, onun görünməməsi və işlə məşğul olmaması ilə bağlıdır. Əksinə, səhhətinə görə görünməsəydi, bu daha hörmətli bir alib olardı ki, adam xəstələnib, tutaq ki, nə bilim, hansısa bir yıxılıb ayağını əzinmiş, yoxsa başqa bir şey var imiş, indi də çıxıb deyir ki, müalicə olunmuşam, indi qayıtmışam işə. Hərçənd ki, əvvəlcədən demək lazım idi bunu. Əksində, xəstələnib, sonra sağalıb işə qayıtmaq daha hörmətli argumentdir. Amma ümumiyyətlə, 2 ay ərzində üst-üstə vur-tut 1 saat ictimaiyyətin qarşısında olmaq, ölkə bu boyda ağır problemlərin içində, ölkənin problemləri 2 Azərbaycan boyda ölkəni batırar. Belə bir vəziyyətdə heç bir işlə məşğul olma. Düşmən orada meydan oxusun, sən tapılmayasan ona cavab verməyə. Burada ən müasir hesab olunan qırıcı təyyarən, ən peşəkar pilotun məhv olur, yoxsa ortalıqda. Ölkədə həddindən artıq ciddi problemlər, bunlara niyə cavab vermirsən? Yaxşı, laf yaxşı, səhhətin yerindədir. Bəs niyə işlə məşğul deyilsən? İndi ki, bir halda artıq, hansı səbəbdənsə, artıq iş başındadır İlham Əliyev. İndi bizə cavab versin. Cəmiyyətin suallarına cavab versin. Niyə Paşinyanı cavabsız qoydu? Bax, biraz əvvəl biz danışırdıq. Hələ ki, arada isti savaş yoxdur. Söz savaşı gedir, diplomatiya savaşı gedir. İşğalçını maksimum dünya miqyasında sıxışdırmaq üçün yaranan fürsətlərdən istifadədən söhbət gedir. İşğalçı hansısa səbəbdən, öz səhvindən Allah dilini dolaşdırdı, siyasətçi kimi yetkin olmadı, çox böyük səhv elədi. Necə bu fürsəti buraxmaq olardı? Necə bunu bütün dünyanın qarşısına çıxarıb bu adamın əslində dünyanın qəbullədiyi kimi böyük bir demokrat yox, işğalçı olduğunu sübut eləmək üçün bu fürsəti niyə İlham Əliyev istifadə eləmədi? Vəzifəsi deyildi, qarşımızda and içib söz verməyib, bu millətin maraqlarını qorumaqla bağlı. Biraz əvvəl vurguladım, həmin o qırıcı təyyarənin qəzası ilə bağlı. Bu neçənci hadisədir? Azərbaycan balaca bir ölkədir. Bilirsiniz, bu Rusiya deyil, Amerika deyil, minlərlə təyyarəsi yoxdur. Bir neçə yüz bəlkə təyyarəmiz var. Onun da ən müasirləri bir-birinin ardınca belə hadisələr çıxır, gəlir qarşımıza. Niyə hərbi şura çağırılmadı? Niyə Dövlət Təhlükəsizlik Şurası müzakirə çıxarmadı bu məsələni? Bəlkə Azərbaycanın silahlarını dəyişmək lazım idi. Bəlkə nəhayət bu ən təzəsi 30 il bundan qabaq istehsal olunmuş silahlardan imtina eləmək, ordunun silahlanmasını daha müasir, daha dəqiq silahlara keçirmək lazım idi. Mən bəlkə deyirəm, onların nəzərincə, mənim aləmimdə mütləq bunu eləmək lazımdır. Və bu baş verən hadisə bizim üçün sos siqnalı olmalı idi. Necə ola bilər ki, dövlət başçısı bütün bu prosesin kənarında qalsın? İlham Əliyev deyildi, 4-5 il bundan qabaq bu xalqın qarşısında vəd eləyirdi ki, artıq heç bir məmur övladının özbaşınalığına, harınlığına imkan verməyəcəm. Televiziyaların qarşısına çıxıb demirdi ki, sizin o güvəndiyiniz atalarınızı, qohumlarınızı mən təyin eləmişəm o vəzifəyə. Siz əgər özünüzü idarə eləyə bilməyəcəksinizsə, harınlıq, azınlıq eləyəcəksinizsə, sizin o güvəndiyiniz adamları mən işdən çıxardacam. Xalqın qarşısında verilən sözə bu cür mü hörmət olunur? Necə olur ki, bütün dünya Sokarın prezidentinin oğlunun neçə milyonluq saatlarını müzakirə eləyir? Amma Azərbaycanın dövlət başçısı, onu o vəzifəyə təyin eləyən, onun üzərində nəzarət eləməyə borclu olan şəxs heç reaksiya vermir. Necə olur ki, ölkədə bəlkə də oliqarxların sırasında mininci olan adam milyonları büdcədən mənimsəyir? Mən Lerişin deputatı İqbal Məmmədovun deyirəm. Tamaşaçılar bilirlər artıq onu. 14 hektar ərazidə 20 obyekt, 142 istirahət guşəsi və 972 manat 7 aya vergi. Ora gələn vergi əməkdaşını da Harun övladı döyüb qovur oradan.
dövlət başçısı buna da reaksiya verməli deyil. Bunu ümumiləşdirərək həmin bu harın vergidən yayılan məmurlarla bağlı ölçü götürməli deyil. Onların ümumiyyətlə indiyə qədər oğurladığı niyə müzakirə mövzusu olmamalıdır axı? İndi elan eləyiblər ki, daha bu biabırçılıqdır da, polisi vergi əməkdaşlarını döyüb qovublar. Ona görə məcburən, həm də ona görə ki, o vergi əməkdaşını ora göndərən indiki vergilər naziri daha güclü bir klanın adamıdır. Arxasında böyük bir klan dayanır. Ona görə indi o deputatın oğlunu tutublar. Bəs bu deputatın biznes imperiyasının neçə illər ərzində vergidən yayınması necə olsun? O niyə xüsusi müzakirə mövzusu deyil, araşdırma mövzusu deyil? Və ümumiyyətlə, ölkədə bütün bu böyük biznes niyə görə vergidən, kömrükdən yayınır? Bu məsələni kim həll eləməlidir? İlham Əliyevin çox böyük bir ehtimalla elə ailəsi də vergidən, kömrükdən yayınır. Bu barədə çox saylı məlumatlar verirlər. Mən özüm dinlədim, deməli, Azərbaycan Saatı proqramında, Qənimət Bəyin proqramında ora birbaşa o Bravo marketlərdən, içərdən məlumatlar verirdilər ki, onların əsl alveri nə qədədir, amma onlar vergiyə nə qədə göstərirlər. Bunu bütün ölkə danışır, bütün hər kəs bilir. Niyə bu sirr olmalıdır? Mən şəxsən bilmək istəyirəm. İlham Əliyevin ailəsinə məxsus şirkətlər nə qədə vergi verir? Niyə bu sirrdir? Niyə mən bunu bilə bilmərəm? Niyə bunu Azərbaycan vətəndaşları bilə bilməz? Niyə görə İlham Əliyevin ətrafı ancaq oliqarxlardan ibarətdir? Niyə görə bu ətrafda demək olar ki, təmiz adam yoxdur, qalmayıb? Təmiz adamları ora buraxmırlar? Yoxsa orada elə bir mühit var ki, ora gələn hətta təmiz adam da sonra bulaşmağa başlayır? İndi xeyli müddətdir təbliğat aparırlar. Kənd təsərrüfatı nazirini, yeni təyin olunmuş kənd təsərrüfatı naziri ilə bağlı. Mənim də bir iradım yoxdur, xüsusi də bir tanımıram. Bilirəm ki, savadlı adamdır. Amma mən şoka düşürəm. İmişlidə baxça müdirəsi, o da Slaviyan xalqının nümayəndəsidir, bilir ki, ona toxunmazlar. Bizimkilər qorxar onu deməyə. Çıxır ekranın qarşısına açıq mərdanə deyir. Deyir ki, bizim baxçamıza dövlət aqrar şirkəti 5 manata kisəsini aldığı soğanı 35 manata verir. Bu dəhşət deyilmi? Necə ola bilər dövlət başçılığına reaksiya verməsin? Bizim ən zəif təbəqədən, körpələrimizin boğazından kəsirlər. Yaxşı, biz indiyə qədər gördük ki, ən az təminatlı təbəqənin, o sosial müavinət, ünvanlı sosial müavinət alanların sosial müavinətini kəsib yedilər. Biz indiyə qədər gördük ki, əskərin, zabitin silahından, yeməyindən oğurlayıb yedilər. Biz indiyə qədər gördük ki, işsizliyə müavinəti verməyib onu basıb yedilər. Pensiyonerləri ən müxtəlif formalarda dolaşdırıb, az pensiya yazıb, onlara çatmalı olan pulları yedilər. Bəs bu 3, 4, 5 yaşında uşaqların yeməyinə göz dikməyə necə vicdanınız yol verir? Necə dövlət başçısı bu məsələ ilə bağlı hiddətlənmir? Necə soruşmur? Mən məsələn təsəvvürümə gətirə bilmirəm ki, hansısa bir məmur, tutaq ki, nəzəri cəhətdən deyirəm, Azərbaycan xalqı məni məsul bir vəzifəyə təyin eləyib və mənim tabeliyimdə olan məmur belə bir insafsızlıq, cinayətin də kvadratını törədir. Bu sadə cinayət deyil, bilirsiniz. Ola bilsin ki, belə məsələlər var ki, təkcə cinayət məcəlləsinin tövsüfü əsas deyil, bir insanlıq məcəlləsindən də baxmaq lazımdır. Və həmin o uşaqların qidasından oğurlamaq, o uşaqları ac qoyub, onlar avitaminoz, vitamin çatışmamazlığı, onların boyu böyümür. Baxın ətrafınıza, bir müddətdə İlham Əliyevin hakimiyyəti qalsa, Azərbaycanda normal çağırışçılar tapılmayacaq ordunu komplektləşdirməyə. Hamının, bütün gənclərin boyu balaca, sısqa, inkişaf eləməyib. Bu artıq milli faciəyə çevrilib. Demografik faciəyə çevrilib, təkcə milyonlar ölkəni tərk eləmir, həm də yeni gələn insanlarımız şikəst böyüyür, 273 min nəfər uşaq şikəstdir, belə dəhşət olar. Ölkə uşaqlarının 40%-i UNICEF-in hesabatına görə normal qidalanmır və burada dövlətin ayırdığı uşaq baxçalarına pul basıb yiyirlər. Necə vicdanları yol verir və necə dövlət başçısı bununla bağlı bir hesabat soruşmur? Yaxud indi bir xalqın tələbi ilə, bizim təzyiqimizlə bir sıra sosial sərəncamlar verilib cuya. İndi o başqa məsələ ki, bahalaşma onu məhv elədi. Amma bu bahalaşma hara gedir?
Dövlət başçısı necə olur ki, 2 ay ərzində 1 saat, 2 saat işlə məşğul olur, amma bu maraqlanmır. Bu ölkə iqtisadiyyatı ilə bağlı nə baş verir? Axı mən hər dəfə burada çıxışlarda deyirəm. Ölkəyə birinci 6 aylığın nəticəsinə görə investisiya qoyuluşu 39% azalıb. Bu dəhşətdir. Hansı bir ölkədə bu yaşansa, gündəmin bir nömrəli məsələsi olar. Əgər investisiya qoyuluşu azalıbsa, iqtisadi çöküş qapının ağzındadır. Bunu anlamaq çox mu böyük ağıl tələb eləyir? 39% investisiya azalıb, xarici investisiya, daxili investisiyalar da azalıb. Əksinə, ölkədən bütün investisiyanı qaçırılıb gedirlər. Elə gün yoxdur ki, bir icra başçısının, bir şirkət rəhbərinin, bir deputat övladının Avropada, Kanadada, Ərəb ölkələrində, Türkiyədə milyonluq biznesi aşkarlanmasın. Bir ucdan oğurlayıb daşıyırlar, bu bir kapital axınıdır. O biri tərəfdən xarici sərmayə gəlmir. Üçüncü tərəfdən vergi və gömrüklə sahibkarlığın nəfəsini kəsirlər. Monopoliya heç bir inkişafa imkan vermir. Və sabah nə olacaq bu ölkənin axırı? Rəsmən özləri etiraf edirlər ki, gələn il ölkənin sosial öhdəlikləri daha 3 milyard artacaq. Baxın, bu sərəncamların hesabına dövlətin sosial öhdəlikləri 3 milyard manat artacaq. Bəs nəyin hesabına oyun yeri dolacaq? Niyə İlham Əliyev bununla məşğul deyil? Oturub indi yanvar ayında artıq büdcədə böhran yarananda bunlar düşünüləcək. Axı mən burada hər dəfə vurğuluyuram. Gömrükdə rüsumlar, aksiz vergiləri o həddə qədər qaldırılıb ki, hal-hazırda o müstəqil sahibkarlar təbəqəsi demək olar ki, tam olaraq sıradan çıxarılıb. Təmərküzləşib bütün iqtisadiyyat. Bir ailə və ətrafındakı onlarla oliqarx ailəsi, bunlar deməli toxunulmaz, o kölcə iqtisadiyyatı bunların əlində. Yerdə qalan o müstəqil nisbətən öz əziyyəti ilə, alın təri ilə pul qazanan sahibkarları məhv edirlər. O qədər yüksək ödənmələr tələb olunur ki, rüsum, aksiz, vergi, cərimə, hər addımda pul tələb olunur. Və bu artıq biznesi çöktürüblər. Demək olar ki, başqa adamlarda olan, müstəqil adamlarda, orta təbəqədə olan biznes çöktürülüb. Bu çöktürülmüş biznes gələn il necə bu qədər vergini verəcək axı? Yaxud başqa bir məsələ. Bizim əsas iqtisadiyyatımızın özəyi, büdcəmizin gəlirləri neftin üzərində qurulmuyubmu? Yaxşı, neftin qiyməti hələ bugün, baxın, İran blokadada, Venezuela blokadada, Liviyada böyük problem, 3 böyük neft ticarətçisi. Onlar demək olar ki, blokadadadırlar, onlar sanksiya altındadırlar, onlar satış eləyə bilmirlər Liviyada vətəndaş müharibəsinə görə. Digər ikisi isə, bəli, onlar sanksiya altındadırlar. Amma bu vəziyyətdə hətta neftin qiyməti 60 dolların altındadır. Yəni bizim büdcəmizdə 60 dollar nəzərdə tutulurdu. İstehsalın həcmi azalır. Sabah o biri gün, bir gün bu problemlər həll olunsa, İranın ətrafında, Venezuelanın ətrafında, Liviya ortaq məxrəcə gəlsə, neftin qiymətinin düşməsi labüddür. Neftin qiyməti düşən kimi Azərbaycanda çox böyük valyuta böhranı, büdcə böhranı yaranacaq, sosial böhran yaranacaq. Bəs bunları kim öncədən görməlidir? Kim bunların tədbiri ilə məşğul olmalıdır? İlham Əliyev gəlibsə işə, lap yaxşı da gəlsin, işi ilə məşğul olsun. Bu işləri kim görməlidir? Axı bu vəzifəni tutmusan. Könüllüdür, könülsüzdür, istəyərəkmi oturmusan orada, istəməyərəkmi? Hər necədirsə, Azərbaycan dövlətinə rəhbərlik eləyirsən. Və hər kəs bir tərəfdən xəbərdarlıq eləyir ki, Azərbaycan dövləti sosial-iqtisadi uçuruma gedir. Elə bir vəziyyətə doğru gedir ki, hələ bundan da betər olacaq bizim vəziyyətimiz əgər bu hökumət qalsa və indiki bacarıqla. Mən bir dəfə bu barədə danışmışdım. Ölkənin daxili bazarının yalnız 34%-i bizim daxili məhsullardır. Ha, o da 34 sizə yenə də böyük görünə bilər. Nədir bəs bunlar? Onun içində kənd təsərrüfatı məhsullarıdır. Özümüzün deməli yanacaq, qazla bağlı məhsullarımızdır. Demək olar ki, alınıb satılan hər şey Azərbaycana xaricdən gətirilir. Cəmi bir il bundan qabaq 54% yerli məhsullar idi. Cəmisi bir ilin ərzində 20% azalıb yerli məhsulların çəkisi. Baxın, bu milli təhlükəsizlik məsələsidir. Ölkənin bütün bazarı xarici məhsullardan asılıdır. Bu milli təhlükəsizlik məsələsini kim müzakirə etməlidir? Bu həyəcan siqnalı ilə hökuməti əmələ keçirməyə kim məcbur eləməlidir?
Həmin o sosial sərəncamlardan danışırlar. Bütün hamısı bir yerdə özlərinin hesablamalarına görə Azərbaycanda bu il, bax bu 20 neçə sərəncam imzalayıblar, sayı çox olsun sizin gözünüzdən pərdə asmaqdan ötürü. Bütün o sərəncamlar hamısı bir yerdə bu il Azərbaycanlıların ortalama gəlirlərini 6,6% artırıb. İndi mən sizdən soruşuram, bahalaşma neçə faiz ola bilər? Dəqiq rəqəmi hökumət demir. Biz özümüz hesablaya bilirik xaricdən gələn məhsulların qiymət artımını. Daxili bazarı tam hesablamaq imkanımız yoxdur. Təkcə xaricdən gətirilən malların hesabına bahalaşma Azərbaycanda azı 14%-dir. Bəs yerli məhsullar bahalaşmırmı? Siz şahidsiniz, axı siz onu məndən yaxşı bilirsiniz ki, yerli məhsulların hamısı bahalaşır. Deməli, aşağısı 20%-lik bir bahalaşma var. 6,6% maaş artımı, 20% bahalaşma. Bəs bu 14%, 15%, 13%, bu fərqi kim ödəyəcək? Və bir ildə bizim vətəndaşlarımız 14-15% kasıblayırsa, buna görə ölkənin rəhbərliyi eləyən şəxs məsuliyyət daşımırmı? Onun borcu deyilmi ki, ölkənin hökumətinin qarşısında real vəzifələr qoysun? Yoxsa ki, aylarla otur gözlə, xalqın qarşısına çıxanda da necə çıxacaq? Nazirlər toplanacaq, birinci giriş sözündə Azərbaycanda iqtisadiyyat çox sürətlə inkişaf eləyir və ondan sonra da bir-bir nazirlər çıxacaq, dövlət başçısını tərifləyəcək. Bununla biz bu vəziyyətdən necə çıxacaq? Ona görə də bir halda ki, işinin başındadır İlham Əliyev, zəhmət çəksin, bütün bu suallara cavab versin və bu işlərlə məşğul olsun. Üzərində böyük bir vəzifə var.